Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Efirdə xəbərlərdir, studiyada Ülviyə Əliyeva. Bolnisi bələdiyyəsinin Talavir kənd sakinləri tərəfindən etiraz aksiyası keçirilib. Aksiyanın keçirilməsində səbəbi isə onların şəxsi əkin sahələrinin olmamasıdır. Onlar torpaqların özəlləşdirilməsi üçün yerli və mərkəzi hökumətdən kömək istəyir. Kənd sakinləri bildirir ki, investorlar kənddəki torpaqları satın alır. Bunun üçün kənddə nəinki əkin torpaqları, hətta heyvanların otarılması üçün torpaqlar qalmayıb. Şikayətçilər kənddəki ağır iqtisadi vəziyyətdən də danışdılar. Onlar bildirir ki, kənddə sosial vəziyyət ağır olduğu üçün kənddəki gənclər qazanc arxasıca Türkiyə, Azərbaycan və ya Rusiyaya gedir. Kriminal Polis İdarəsinin Əməliyyat Axtarış Xidmətinin işçiləri tərəfindən narkotik maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olan 2 nəfər saxlanılır. Saxlanılmış şəxslər 1975 və 1964-cü il təvəllüdlü Gürcüstan vətəndaşlarıdır. Onlardan biri Sadaqlos Sərhəd postuna, digər isə Qardabani bələdiyyəsinin Vaziyan kəndi yaxınlığında saxlanılıb. Saxlanılmış şəxslərin evinin axtarışı zamanı metadon adlı narkotik maddə tapılaraq ekspertizaya göndərilir. Onların mütəmadi olaraq narkotik maddələr satdığı məlum olur. İstintaq narkotik maddələrin qanunsuz alınması, saxlanılması və satışı faktı üzrə açılıb. Bolnisidə 3 mərhələli su elektrik stansiyasının tikintisi və istismarı üçün ətraf mühitə təsirin qiymətləndirilməsi haqqında ekoloji hesabatın təqdimatı keçirilib. Layihənin müəllifləri, geoloq, arxeoloq və speleoloqlar apardıqları işlərin bir neçə punktu ilə tanış etdilər. Əsas maraq mövzusu tikinti nəticəsində mədəni irs abidələrinə dəyəcək ziyanın hesablanmasıdır. Məlum oldu ki, bu layihənin həyata keçirilməsi mədəni irs abidələrinə mənfi təsir göstərir. Lakin detallar öyrənildikdən sonra müəyyən edildi ki, su elektrik stansiyasının tikintisi zamanı heç bir mədəni irs abidəsi təhlükəyə qarşısında deyil. Arxeoloq Nolan Qaqaşidzenin dediklərinə əsasən, su elektrik stansiyasının tikiləcəyi ərazidə bir neçə kənd yerləşir və bu ərazilər arxeoloqlar tərəfindən dəqiq öyrənilməlidir. Bolnisi şəhərinin Sakadze küçəsində təmir işlərinin başa çatdığı bildirilir. 600 metrlik əraziyə bazalt örtüyün döşənildiyi, səklərin təmiri və drenaj sisteminin qoşulduğu söylənilir. Əraziyə bələdiyyə idarəçisi baxış keçirib. İşlər yerli büdcə və regionların inkişaf fondu tərəfindən maliyyələşdirilir. Layihə tenderdə qalib gəlmiş şirkət tərəfindən həyata keçirilir. Marneoli bələdiyyəsinin Tamarisi kəndində müxtəlif idman növləri üçün nəzərdə tutulmuş yeni idman zalı tikiləcək. İdman zalı ilə yanaşı yeni stadionun tikiləcəyi də bildirildi. Alabari qəsəbəsində uşaq meydançalarının tikintisi də planlaşdırılır. Yerli büdcənin köməkliyi nəticəsində Tamarisi kəndində mərasim evlərinin təmiri işləri də həyata keçiriləcək. Layihənin yaxın vaxtlarda başlanacağı bildirilir. Adam əlbəttə yaxşıdır, uşaqdan ötürü. Büyükdən ötürü kəndin yaraşığıdır. Yaxşı olar, qurulun, lap yaxşı olar. Çox gözəl iş olar. Kəndin yaraşığı olar. Uşaqdan ötürü yaxşı olar. Bugün olan xəbərlərimiz bu qədər. Yeni gündə yeni xəbərlərlə görüşmək ümidi ilə. Xudafiz.